ortadan dişləyib pizzanı yeyir, gəlir çatır arxaya və görür ki, bu boyda da bombalan boşdur. Amma qıraqlarını dolduranda kraya, orada belə deyək də, bu deyir ki, yox, qəşəngdir, dadlıdır, dobrudur. Deməli, biz bıçaq verin mənə. Salami. Salami necə eləyirlər? Hər dilində heç olmasa bir dənə olmalıdır ki, 8 dilimdirsə 8 dənə olmalıdır bu. Ki, каждому по одному куску попалось. Ortaya da ki, belənçinə bir şeylər düzürsünüz. Və все. İstəyəyə görə şpinat da vura bilərsiniz. Çox qəşəng fokus olur. Hətta bəli bir pizza işində belə deyim də yetərin qədər çalışıram bəli. Yəni baxın, Bakı şəhərində mən deyərdim ki, 90% restoranlarda hər yerdə şablon pizzalardır. Yəni bildiyimiz margarita, o heç margarita olmalıdır, salami olmalıdır. Və sonradan çıxardılıb qarışıq pizza. İtalyan pizzasında mən görməmişəm ki, qarışıqdır. Mix, yəni nə qədər də mix olsun, mixdir. Bu qarışıq pizza, bu bizə çox vaxtı belə deyək də, bu qonşu ölkələrdən gəlir. Yəni sırf İtalyan mətbəxində yoxdur ki, mix pizza, İtalyan pizza. Baxın, bax, toyuqlu pizzalardan var İtalyanda. Polo con fungi deyirlər. Toyuq və göbələk. Polo toyuqdur, fungi göbələkdir. Və prosciutto fungi. Prosciutto, yəni donuz ətindən göbələk. Sonra İtalyan pizzalarında var salami, pepperoni. Pepperoni kalbasası özü acılı kalbasadır. Bizdə bu acılı kalbasa deyil, bu sadəcə sadə bir salamidir. Öz belə deyək də, acı olmadığına görə biz bunu salami deyirik. Amma sırf pepperoni kalbasası, onun tərkibində acı biberi də var, acı istiyotu da var və kəsəndə də özü biraz bərk olur, slicer aparatı ilə doğrayırsınız və onu orada düzəndə istər-istəməz içindəki bu acı istiyotlar hamısı görsənir onun tərkibində.